Nəriman Oğlayan Məhkəməsi bu gün Nazim Bəy Dəmirlə haqqında həbs qəti imkan tədbiri seçdi. Cinayət Məcəlləsinin hansı maddəsi ilə ona ittiham rədd sürüldü və məhkəmənin qərarına münasibətiniz nədir? Cinayət Nazım Baydamlı barəsində yalanla hədəqorxu tələb etmədi, külli miqdarda məbləğ tələb etmədi və bugün onun həmin maddə üzrə təhlükən tədbiri seçilməsinə təqdimata bağlıdır. Nərman Oğrayın hükümetində hakimi Üstad Burdan onun barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçdi və biz bundan sabah apellyasiya şikayət verəcəyik. Nazım Bəy Dəmirlinin özü məhkəmədə nə dedi, razı oldu? O deyir ki, yəni bu ittiham tamamilə qondarmadır, təsas yoxdur və bir şey də qeyd edir ki, əslində həmin episod üzrə o faizlərdən biri olub, yəni hal-hazırda zərər çəkmiş şəxs kimi tanınan şəxs əslində şikayətçi özü olub, uzun müddət araşdırma gedirdi, dünən çağırıb cəlb edirlər. Özünün şikayəti əsasında özünü cəlb edirlər. Bir çox ekspertlər, ictimai xadimlər Nazım Bəy Dəmirlinin söhbət hadisələri ilə bağlı tənqidi fikirlərindən sonra həbs edildiyini bildirir. Bununla bağlı bir söz dedi. Yəni, özü də o qənaətdədir ki, həbsin səbəbi odur. Yəni, hal-hazırda ki, həbsə əsas olan ittihama heç bir aidiyyatı yoxdur da, onun həbsinin səbəbi sadəcə